Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Nazirlər Kabinetinin əyiş və istirahat günlərinin yerlərinin dəyişdirilməsi haqqında əmüvafiq qərarına əsasən 5 günlük iş həftəsi ilə fəaliyyət göstərən təhsil müəssisələrində cari həftə son iş günü noyabrın 4 yıl. Növbəti həftənin iş günləri noyabrın 6-7-si, bayramdan sonra ilk iş günü isə noyabrın 13-üdür. Bu barədə Azərtaca Elm və Təhsil Nazirliyindən məlumat verilib. Bildirilib ki, 6 günlük iş həftəsi ilə fəaliyyət göstərən təhsil müəssisələrində cari həftə son iş günü 4 noyabr, növbəti həftənin iş günləri 6-7 noyabr, bayramdan sonra iş günləri noyabrın 10-11 tarixləri müəyyən olunub.